Bizim bax bu gözəl ansambl istəyərdim sizlərə təqdim edeyim. Bizim Rahim müəllimin rəhbəri etdiyi bax bu gözəl ansamblla özlərinin təşəkkürünü bildirirəm. Bu gözəl məclisə təşrif buyurublar. Mən bu gözəl günü yaddaşlara həsr edən bizim operatorlarımıza, Arzu müəllimin rəhbəri etdiyi bax bu çəkiliş qrupasına özlərinin təşəkkürünü bildirirəm ki, belə gözəl günləri yaddaşlara həsr edir. Və bizim bu gün elimizin, obamızın dəyərli oğlu, mənim dostum, qardaşım, gözəl müğənnimiz, gözəl xanəndəmiz Pürhan Ağcabədil məclisimizin qonağıdır. Xoş gəlib, səfa gətirib. Həmişə məclislərdən, gözəl məclislərdən gəlsin səsiniz. Var olasınız. Mən istəyərdim böyük əmniyyətə sözü verək musiqiyə. Gözəl bir musiqi ilə sizləri salamlayaq və sizlərin də hər birinə nuş olsun deyirəm mənim əzizlərim. Buyurun, buyurun Pürhan qardaş. Sağ ol, Səbuh müəllim. Biz də kollektiv adından təbrik edirik, bəyimizə gəlinci təbrik edirik. Valideynlərə göz aydınlığı verir. Allah xoşbəxt eləsin. Bəxtlərə nail ailələrdən olsun hər axşam. Uca dağlar, qarlı dağlar, başında. Uca dağlar, qarlı dağlar, başında. Çanlar gözəl ola bu çanlar kimi, təbildə qaynaya bulanlar kimi. (Gülüyor)
güzel olan bıçaklar kimi, təbildə qaynayan bulaqlar kimi. Dayanıb cövrümdə bu dağlar kimi, dostlar ətrafında çalbaçaq olan. Hər xalqın sevimli musiqisi var. Bizim xalqa çox əzizdir muğamat. Hər xanəndə üzə bilməz ha qoynunda dalğalanan bir dənizdir muğamat. Sən üsyan eləyən cahırgaha bax, zabulda, seygahda, dərdə aha bax. Ay Pürxan, nadanlar nə bilir nədir muğamat? Qanan üçün, misilsizdir muğamat. Qanan üçün, misilsizdir muğamat. Bitirəm güllər içində, bu süsənlər, bu sümbüllər içində. Məndə gül bitirəm güllər içində, bu süsənlər, sümbüllər içində. Bəzəyə gözüm illər içində, ev alar gözümə çılçıraq olur. Ay mənim, yaşa, parmaqlarım var olsun, deyir. Ay Masud, qalaylanıb açılmadı paxırı. Bu dünyanın düzəlməyə getdi ta. Dədəməldən belə gəlib axırı, bu dünyanın düzəlməyə getdi ta. Haqqın oxu daşa dəyib, ha qardaş. Haqqımızı yeyib, ha qardaş. Ay, nə həkkəslər elə əyib, ha qardaş. Bu dünyanın düzəlməyə getdi ta. Qurt dolana gövdə olub öz içim. Ürəyimdə dərd boy atıb bir biçim. Məmməd Araz Quran yatan biçim. Bu dünyanı düzəlməyə getdi ta. Bu dünyanı düzəlməyə getdi ta. Sənə çox can dedim ey can, can olub neyləmişəm? Sənə çox can dedim ey can, can olub neyləmişəm? Demə canan üzünə, canan olub neyləmişəm? Getmişəm daima bir yanəni şad eyləmişəm. Həsrətinlə ürəyim alqan olub neyləmişəm? Maksim bəxə varam. Bir dəfə mehmanım oldun, 100.000 kərə dedin. Bir dəfə mehmanım oldun, 100.000 kərə dedin. Mənə güya ki mehman ol, neyləmişsən? Baba biz insanıq, insan ilə insanlıq edək. Baba biz insanıq, insan ilə insanlıq edək. Qoy deməsinlər ki bizə insan olub neyləmsən. Əzizim aydın olsun, gün doğsun aydın olsun. Əzizim aydın olsun, gün doğsun aydın olsun. Deyirəm
bugün güzel bir gündür. Ay qoxu məqrəbələr, gözlər zaydın olsun. Mənim ipə yayılırlar, mənim ana gəlin, gözəl mənim ana gəlin. Mənim ipə yayılırlar, mənim ana gəlin, gözəl mənim ana gəlin. Güzəllərə mən satarım, mənim ana gəlin. Güzəllərə mən satarım, mənim ana gəlin. Güzəl mənim ana gəlin, ey mənim ana gəlin. Səsin var olsun.